Aprelin 21-də Ukraynada prezident seçkilərinin ikinci turu keçiriləcək. Hazırki prezident Pyotr Poroshenko və Xalqın Xidmətçisi Partiyasına namizəd Vladimir Zelenski ikinci turda mübarizə aparırlar. Bugün Kiyevin Mərkəzi Olimpiya stadionunda hər iki namizədin iştirakı ilə debat olacaq. Gözlənildiyin əksinə olaraq stadionda o qədər də çox adam yoxdur. Stadion demək olar ki, ən yaxşı halda 45-50% doludur. Hal-hazırda debatlar başlayır, debatlara start veriləcək bir sayılan dəqiqələrdən sonra Poroshenko artıq səhnədədir və öz rəqibini gözləyir. Burada stadionda, deyək ki, futbol stadionu kimi götürürsək, hər iki qapının arxasında səhnələr qurulub, yəni namizədlər bir-birinlə yanaşı deyillər, üzbə-üzdülər və Poroshenkonun tərəfdarları onun tribunasının qarşısında, eləcə də Zelenskinin tərəfdarları Zelenski çıxış eləcək tribunanın qarşısındadırlar. Şov başlayır. Deməli, aparıcı əvvəlcə püşk atdı və püşkün nəticəsində görə ilk söz Zelenskiyə verildi. Dövlət himni səsləndikdən sonra artıq debat başlayır və rəqiblər bir-birindən əsl davaya çıxırlar.